Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Gələcəyə Baxış, Avropaya İnteqrasiya İctimai Birliyi tərəfindən Şəki şəhərində qloballaşmanın milli mənəvi dəyərlərə təsiri mövzusunda seminar keçirilmişdir. AFTV'nin müşaviri, yazar İlqar Rəsula söz verirəm. Azərbaycan müstəqil olandan sonra öz dilini daha inkişaf etdirmək üçün əlbəttə ki, Latin qrafikasına keçmişdi. Bu Kirildən ayrılmanın özü və Latin qrafikasına keçilməz, sonradan ədəbiyyatların yenidən çap olunması, bütün bunlar əlbəttə ki, dilin inkişafı, dilin oturaqlığı istiqamətində addım idi. Amma bütün hallarda yeni təsirlərə qarşı yeni proqramlar olmalıdır və dediyim kimi belə proqramlar tərtib olunur. Qısa bir misal çəkəcəm dillə bağlı, dilin dəyişməsi nələrə təsir edə bilir və hansı təsadüflər yaradır. Təsəvvür edək ki, ümumiyyətlə götürəndə dünyada hər il nə qədər dil ölür. Əvvəllər mövcud olan dilin indi 80% artıq sıradan çıxmaq ərəfəsindədir və bir neçə dil qalıb ki, onlar aparıcı dillərdir. İngilis, Rus, Çin dili iqtisadiyyatın inkişafına görə indi Çin dili dünyada yavaş-yavaş hegemon dilə çevrilir və s. Bir neçə dillərdə əlbəttə və burada kiçik xalqların öz dillərini qoruyub saxlamaq problemi yaranır. Bir tərəfdən dünyaya çıxmaq üçün yeni dillər öyrənmək lazımdır, digər tərəfdən sən öz dilini qoruyub saxlamalısan ki, öz mənliyindən, mənəvi dəyərindən, milli adətlərindən aralanmayasan. Qısa bir misal çəkirəm, təsəvvür edək ki, biz yavaş-yavaş başlayırıq Rus dili danışmağa və elə bir nəsil gəlir çıxır ki, o Rus dilində düşünür və Rus dilində danışmağa başlayır, öz dilini bilsə belə artıq Rus dilində düşünür. Və Ruslarda bir adət var, evdən kimsə harasa səfərə gedəndə, yəqin ki, siz də bilirsiniz, sözsüz bilirsiniz. Onlar qapının ağzında bir anlıq otururlar. Çamadanları, çantaları qoyub onun üstündə otururlar. Oturaq deyib otururlar və bir yarım dəqiqə belə deyək ki, onlar otururlar və bu adətdir. Gedəni belə yola salırlar. Və Rus dilində düşünən Azərbaycan adamı bu adəti yavaş-yavaş mənimsəməlidir və onu götürməlidir. Amma təsəvvür edin ki, onun əvəzində nə edir? Azərbaycanın çox gözəl bir adəti var. Dünyada çox az yerlərdə təsadüf olunan, hətta olunmayan bir şeydir. Gedənin dalınca su atırlar. Sizin hamınız bunu bilirsiniz və dəfələrdən hamınız gedənin dalınca su atmışım. Təsəvvür edin ki, həmin mən o indi gətirdiyim Rus adəti vurur bu su atmağı çıxardır. Su atmaq çox qeyri-adi dərəcədə gözəl bir şeydir və Azərbaycan adamı bunu itirir. Mən çəkdiyim bu bir misaldır. Əlbəttə ki, yetərincə belə misallar var. İndi biz bilirik ki, Avropada, Qərbdə, dünyanın çox yerlərində adi ictimai nəqliyyatda yer vermirlər. Bizdə də var belə şeylər təəssüf ki, amma hər halda evdən, ailədən asılıdır. Əgər bir adam öz övladını öyrədirsə ki, ayağa qalxıb yer vermək lazımdır, bunu saxlayır və ola bilsin, həmin ananın övladı kiməsə yer verir, amma həmin anaya yer vermirlər və bu haradasa başqa bir ananın günahıdır ki, o öz övladını belə öyrətməmiş. Amma bütün hallarda bunlar hələ itməyib və itmək ərəfəsində olmasının bir səbəbi dediyim kimi qloballaşmadır. Qərb dünyasında, qərb təfəkküründə belə bir şey var ki, kişi oturubsa oturub, qadın ayağı üstə durubsa, deməli durubdur, burada heç qalxıb yer vermək lazımdır. Kişi-qadın bərabərliyi, gender bərabərliyidir, amma bu məsələlər hansısa dünyəvi hüquqlarda özünə yer eləyə bilir. Bu, milli adətlərin deməli, aradan çıxmasında əlbəttə ki, bunlara heç cür bəraət qazandırmaq olmaz. Ümumiyyətlə, insan həmişə pisə daha çox meyillidir, pis vərdişlərə deməli, daha tez alışa bilir. Təsəvvür edin ki, hissləri dağılanda 91-ci ildə artıq hisslərinin ötən əsrində 91-ci ildə süqutu rəsmiləşəndən sonra ölkələr müstəqil oldu və həmin müstəqillik dövründə Əfqanistandan Avropaya narkotik dəhliz açıldı. Halbuki o cinayətkarlar o məsələni o dəqiqə həll edə bildilər. Narkotik daşınırdı, Əfqanistan üzərindən gəlirdi. İran, Azərbaycan, o vaxt Azərbaycan da sərhədlərini yaxşı qoruya bilmirdi. Amma təsəvvür ki, İpək yolu kimi gözəl bir layihəni və ya Bakı-Ceyhan Tbilisi kimi layihələri gerçəkləşdirmək heç də mümkün deyildi, çünki bu insanlara xeyir verən şeylər. Ailədə də belədir. Övlad pis yola çox asanlıqla düşür, heç onunla tərəziyə çəkmək lazım deyil, amma onu yaxşı yola salmaq, yaxşı dəyərli bir deməli, övlada çevirmək istəyir, ailə üçün, istəyir məmləkət üçün, istəyir cəmiyyət üçün. Bu çox çətindir. Mən indi bu kitabxananın arxa tərəfində dayanmışdım. Orada şəkilli uşaqların, gənc məzunların şəkilləri var idi, lövhə var orada və orada 600-dən yuxarı bal çoxdur. Açığı mənə biraz təəssüflü gəldi.
Yəni o qədər adam ali məktəbə qəbul olunan deyil. 600 baldan yuxarı toplayandır. Yəni sözsüz ki, 600-dən aşağı toplayanları da ora gəlsə xeyli eləyir və bu çox yaxşı göstəricidir. Yəni təhsilə meyil gənclər oxuyub, çalışıb, əziyyət çəkiblər və bu əziyyət həm də valideynin əziyyətidir. Amma çox təəssüf ki, biz bəzən övladlarımızın fikrimiz təhsil təhsilində qalır, amma onların başqa dəyərləri mənimsəməsi, başqa dəyərləri heç olmasa unutmaması məsələlərdə biraz boşluğa yol veririk. Yenə dediyim kimi, əsasən burada dili nəzərə alsaq, ingilis dilinə meyilliliyin özü biraz problemlər yaradır və xarici ölkələrdə oxuyan uşaqlar var. Məsələn, əgər Şəkidən nəsə gedirsə, sözsüz ki, onlara da sirayət eləmək, tapşırmaq vacib olardı ki, o ölkələrin deyirlər adətən yaxşı cəhətlərini götürmək. Amma elə yaxşı cəhət var ki, onu götürmək olmaz. Məsələn, qloballaşmanın ən mənfi xüsusiyyətlərindən biri budur. Adam gedir Amerikada oxuyur, Amerikadakı cəmiyyəti xoşlayır, insan hüquqları, hər kəsin öz hüquqları var və insan istədiyi kimi düşünə bilər, onu ifadə edə bilər. Gəlir, Azərbaycanda da fikirləşir ki, bu belə olmalıdır. Məsələn, fikirləşir ki, insan dünyada olmalıdır, insan bütün dinlərə açıq olmalıdır. Əlbəttə ki, olmalıdır. Amma elə yer var ki, tutaq ki, Amerika təfəkkürü ilə bizimki heç cür uyğun gəlmir və yaxud Avropa. Onlar sərhədləri qaldırırlar və fikirləşirlər ki, hamı bir yerdə yaşamalıdır. O hesabından o təfəkkürünə gələn gənclərimizin bəziləri hesab edirlər ki, Qarabağ savaşı lazım deyil, tutaq ki, ermənilərlə dostluq, qonşuyuq, mehriban olmaq lazımdır və müharibə eləmək lazım deyil. Əlbəttə ki, müharibə yaxşı şey deyil və hansısa millətlərlə düşmən olmaq yaxşı deyil. Amma əgər bir millət səndən torpaq istəyirsə, onunla qohum olmağın özü də müəyyən fasilə istəyir, ən azı fasilə istəyir və buna ara vermək lazım olur. Qərb düşüncəsində, qərb təfəkkürünə bəhrələnən gənclərin bir qismi özləri də bilmədən o düşüncələrin təsiri altına düşürlər və öz milli dəyərlərini, millətin iki əsas deməli atributu var, ən böyük atributdur. Bunların biri dildir, biri torpaqdır, məmləkətdir, ərazidir. Və ərazi bəzən belə ifadələr işlədirlər, məsələn, vətənə xəyanət və xırdalayırlar bunu. Tutaq ki, yəhudilərin deməli bu hərbi nizamnamələrdə baxanda orada maraqlı bir şey var. Deyir ki, əsir düşəndə bütün sirlərini verirsən, amma sağ qalırsan. Yəni, əskər əsir düşürsə, nə bildirsə hamısını deyə bilər. Yetər ki, o sağ qalsın. Bunu xəyanət hesab eləmirlər. Amma deyək ki, bizdə bu yoxdur, olmaz sirləri vermək. Amma əsas böyük xəyanət nədir? Torpağı vermək, pay vermək, vətəndən kiməsə vermək. Əsl böyük xəyanət budur və bunun qərb düşüncəsində bəzi problemləri var. Bəzən görürsünüz ki, ölkələr sərhəddi götürür və yaxud da ki, hansısa torpaq məsələsində güzəştə getirirlər. Bizim bu imkanımız yoxdur və bizim bu haqqımız da yoxdur. Çünki dediyim kimi, bizim mənəvi sütunlarımızın biri məhz vətən, məmləkət, onun ərazisidir və onu kiməsə vermiş barədə heç bir düşüncə yoxdur. Bu kimi məsələlərdə əlbəttə ki, dediyim kimi, Qərbin bizə deməli, transfer elədiyi düşüncələr çox yanlışdır. Bu yaxınlarda Roma papası bir söz işlətmişdi ki, Azərbaycana biz xahiş edərik, onlar Qarabağı Ermənistana verərlər, balaca torpağı. Əslində, xristiyan dünyasının deməli, təsəvvür edirsiniz, əsas siması, aparıcı gücü, Məkkəsin olan bir yerin əsas adamı əslində o nə danışdığını çox yaxşı bilir. O fikirləşir ki, özü də bilir ki, bu düzgün ideologiya, düzgün fikir deyil, amma xristiyan təəssübkeşliyindən bunu eləyir. Azərbaycanda Bakıda deməli sinagog var, Yəhudi sinagogu və kilsə də var, məscid də var. Azərbaycan insanı həmin sinagogun yanından keçəndə heç də nə kilsənin, nə məscidin yanından keçdiyini fərqinə var. Onun üçün hamısı eyni. Və bu dəyərlər dünyanın çox yerində belə yoxdur. Yeganə müsəlman ölkəsiyik ki, bu cür deməli tolerant millət, Azərbaycan xalqı. Bunları qorumaq üçün əlbəttə ki, öz milli dəyərlərimizin üzərində çalışmalıyıq və çalışmalıyıq ki, kənar təsirdə bizdə bu fəsadlar yaratmasın. Qloballaşmanın vaxtını çox alıb-sizi olmaq istəmirəm, əlbəttə ki, müəyyən qədər artıq almışam. Amma deməli, yekun ümumi olaraq bir qloballaşmanın bir səmimi tərəfini öz fikirlərimi demək istəyirəm. Əgər qloballaşma səmimidirsə, bu nəticə verəcək yer üzündə. Əgər yer üzündə aparılan proseslər deyildiyi kimi, hansısa dövlətlərin iqtisadi marağına, hərbi marağına xidmət eləməyəcəksə, sözsüz ki, bəşəriyyət çox uğurlu bir gələcəyə gedəcək və uğurlu desək, bizdə desək, ana günə çıxacaq. Yox, əgər bu proseslər indiki kimi aparılsa, indinin özündə müəyyən deməli, iqtisadçılar var, Joseph Stiglitz var və başqa iqtisadçılar var ki, onlar hesab edirlər ki, əslində qloballaşma iqtisadi tərəfdən
böyük dövlətlərin maraqlarına uyğun aparılır. Onlar istəyirlər ki, özləri varlığı daha da inkişaf edib varlansınlar, başqalarını amma deyək ki, qalasınlar. Buna görə iqtisadi tərəfdən izah edirlər ki, qloballaşma heç də səmimi deyil. Amma mən bunun təkcə iqtisadi yox, siyasi tərəfini sizə bir misalla istəyirəm izah edəyəm. Əgər deyək ki, dünya qloballaşmaq, bir ailəyə çevrilmək istəyirsə, bir mərkəzdən idarə olunmaq və səmimi idarə olunmaq istəyirsə, burada bəzi məsələlər var ki, onu etiraf edib, geri qayıdıb o problemləri həll eləməlidir. Deyək ki, Xocalı faciəsi biz yaşamışıq, hamımız bilirik ki, bu nə demək. Əgər müasir dünya bu problemə doğrudan da heç mən ermənini cəzalandırmaq baxımından demirəm, ümumiyyətlə bunun adını verib və burada kimin qətlə yetirildiyi, kimin genosid edildiyi və onun kökündə hansı səbəbin durduğu, etnik təmizləmə durduğunu etiraf eləmirsə, heç şübhəsiz ki, bu söhbət təkcə əlbəttə Xocalıdan getmir, dünyanın çoxlu problemləri var, münasib söhbətləri var. Sözsüz ki, bunları etiraf eləmədən dünyanı bir evə çevirmək mümkün deyil və heç şübhəsiz ki, bu alına bilməz. Amma hələ ki, bu proses gedir və bu prosesi Azərbaycanın payına düşən hissəsi ki var, dünyaya qoşulmaq, onunla iqtisadiyyatı bölüşmək, sərhədləri mümkün qədər şəffaflaşdırmaq, yəni gediş-gəlişi yüngülləşdirmək, eyni zamanda mədəni, elmi yarışmalarda, tədbirlərdə birləşib iştirak eləmək və ekologiya problemində birlikdə iştirak eləmək. Eləcə dünyanın təhlükəsizliyi, enerji təhlükəsizliyi məsələlərində ki, Azərbaycan iştirak edir və bundan söhbət edir ki, o dünyanın əslində həqiqi və gərəkli bir parçasıdır. Azərbaycan bunları öz və üzərinə düşəni yerinə yetirir. Amma dünya əlbəttə ki, dediyim kimi, əgər oradan qloballaşıb, vahid bir orqanizmə çevrilmək istəyirsə, əvvəl o xəstəliklərindən qurtarmalıdır və bu xəstəliklərin biri də heç şübhəsiz ki, Azərbaycanın deməli, Qarabağ məsələsidir ki, bunu səmimi olaraq həll eləmək lazımdır. Qloballaşma əgər dilimizə təsir edirsə və nəzərə alaq ki, bütün övladlar, yəni valideynlər hamımızı təhsil almaqdan ötürü xaricə göndərir. Bunun üçün də dil tələb olunur. Yəni bunun qloballaşma da dilimizə təsir edirsə, bunun qarşısını necə ala bilərik? Əgər o sənə insanı təhsil verəcəksə, normal təhsil verib və o təhsillə onu dəyərli bir insana çevirib, özünə, vətəninə, məmləkətinə xeyir verə biləcək mütəxəssisə çevirirsə, bu yaxşı. Amma yox, bu təkcə o qloballaşan, o təhsil verənlərin deyək ki, günahı deyil. Onların öz marağı var, onlar onu təmin edəcəklər. Əgər ora gənclər oxumağa gəlirsə, istəyirlərsə onu dəyişməyə çalışacaqlar. O gənclərin özündən çox şey aslında. Onlar bilsinlər ki, dil öyrənmək yaxşı şeydir, başqa dili öyrənmək çox gözəldir, amma öz dilinin hesabını öyrənməyəcəksən bunu. Bunu sən öz dilini qorumaqla öyrənəcəksən. Çünki əgər sən dilini itirsən, yəni belə bir həddə bir insan gəlirsə ki, elm öyrənir və orada öz dilinə mənfi keyfiyyətlər, çalarlar gətirir. Yəni başqa dilini mükəmməlləşdirməklə öz dilini zəiflədir, unudursa, o adamın Azərbaycan adından gedib elm öyrənib geri qayıtmasına ehtiyac yoxdur və o çox güman ki, bu barədə qayıtsa belə məmləkətinə lazım olan deməli, köməyə elə bilməyəcək. Çünki yəni ki, o ən müqəddəs şeyi əhəmiyyətsiz yanaşırsa, başqa dəyərlər onun üçün o qədər də dəyərli olmayacaq. Yazdım, amma burada bir dənə onun ancaq qədəm olmağının adətlərlə silə çəkmək, bunu hər saatda tədbir etmək. Amma unutmaq istəyirəm, cümlədə çox nədir. Yox, elə keskin. İlki həyat tərzimizdə də. Hədə elə kesilmişsiniz. Zərfiyonuzda. Ben geleceğim. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Gələcəyə Baxış, Avropaya İnteqrasiya İctimai Birliyi tərəfindən Şəki şəhərində qloballaşmanın milli mənəvi dəyərlərə təsiri mövzusunda seminar keçirilmişdir.